videoya keçməzdən öncə kanala abunə olmağı və paylaşımları bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Ötən gün 2018-2022-ci illərdə Pakistanın baş naziri olmuş İmran Xana qarşı sui-qəsd cəhdi edilib. Nəticədə bir nəfər ölüb, 13 nəfər yaralanıb. Ümumiyyətlə, tarix boyu bir çox liderlərə qarşı sui-qəsd cəhdi edilib, nəticədə bəziləri dünyasını dəyişib. Şuşa TV xəbər verir ki, Sfera az dünya liderlərinə qarşı həyata keçirilmiş ən səsküylü sui-qəstlərin bir qismini təqdim edir. Qohumu tərəfindən güllələndi. Misiri vurun, Suriyanı bölün, İraqı parçalayan İslam Timis 1964-1975-ci illərdə Səudiyyə Ərəbistanının kralı olan Feysər bin Əbdüləziz o ölkəsində mühüm islahatları imza atıb. Televiziyaların yaradılmasına, qız məktəblərinin açılmasına şərait yaradıb. Yom Kipur müharibəsində ABŞ-ın İsrailə verdiyi dəstək səbəbilə neft ixrac edən Ərəb ölkələri birliyinin neft embargosu qərarında və tarixdə 1973 neft böhranı kimi tanınan hadisədə mühüm rol oynayır. Kral Feysəl 1975-ci il 25 mart tarixində öz sarayında qardaşı oğlu Feysal bin Musa tərəfindən güllələnib. Arxadan vurulan zərbə. Park Chung-hee Wikipedia Cənubi Koreyada 1961-ci ildə hərbi çevrilişlə hakimiyyəti ələ keçirən prezident Park Chung-hee, o ən çox güvəndiyi şəxs tərəfindən sui-qəstə məruz qalıb. Belə ki, Park Chung 1979-cu il oktyabrın 26-sında dostu Kim Jae-kyu tərəfindən restoranda güllələnib. Mənbələr kəşfiyyat rəhbəri olan kimin ölkəni dəmir yumruqla idarə etdiyi bildirilən Parkı Cənubi Koreyada demokratiyanı qorumaq üçün öldürdüyünü bildirib. Satqın elan edilərək öldürüldü. Alman casusu İsrailin dostu zəif və qəddar prezident. Misirdə keçmiş prezident Cəmal Abdel Nasirin ölümündən sonra hakimiyyətə gələn Ənvər Sədat o İsrailə yaxınlaşdığı üçün öldürülüb. Belə ki, Sədatın prezidentliyi dövründə 6 oktyabr 1973-cü ildə Ərəb ölkələri, o cümlədən Misir və İsrail arasında Yom Kippur müharibəsi başlayıb. Bu müharibədən sonra Qahirə ilə Təl-Əviv arasında Misir-İsrail sülh müqaviləsi imzalanıb. 6 oktyabr 1981-ci ildə Misir prezidenti Sadat rəsmi parad zamanı Xalid Əl-İslambuli və dostları sonradan İslami Cihad Hərəkatının üzvü olduqları elan edilən Misir ordusunun zabitləri tərəfindən güllələnib. Müqəddəs prezident kimi tanınan Sədat Ərəb ölkələrini 1967-ci il sərədləri ilə İsraili tanımağa çağırsa da satqın elan edilərək öldürülüb. Sui-qəsd qurbanı olan qadın lider. Hindistanın dəmir ledisi iki dəfə baş nazir seçilən İndira Gandhi necə öldürülüb? Tarix Hindistanın ilk və yeganə qadın baş naziri İndira Gandhi, o da öldürülən liderlər arasında. Gandhi 31 oktyabr 1984-cü ildə siklərə məxsus olan Qızıl Məbədə hərbi basqın təşkil etmək əmri verib. Məhz bu səbəbdən iki sik mühafizəçisi tərəfindən güllələnib. Qandinin qətlindən sonra Hindistanda siklərə edilən hücumlarda minlərlə insan həlak olub. Həyat yoldaşının gözü qabağında. Ex-baş naziri öldürən şəxsin kimliyi 34 il sonra məlum oldu. Kanal 14 az İsveçin keçmiş baş naziri olub qalını o Cənubi Afrikadakı ikinci rejimlə yanaşı həm ABŞ həm də Sovet İttifaqına təyin edib. Palmi 28 fevral 1986-cı ildə həyat yoldaşı ilə getdiyi kinoteatrdan çıxarkən arxadan yaxınlaşan bir adamın atəş açması nəticəsində ölüb. Həmin gün mühafizəçiləri onun yanında olmayıblar. Sui-qəsd haqqında onlarla kitab yazılsa da qətlə bağlı suallara ətraflı cavab tapılmayıb.
Qeyd edək ki, Palmi hökuməti 1984-cü ildə PKK-nı terror təşkilatı kimi tanıyıb. Sülh istəyirdi, amma Yitzhak Rabin, biograf, Nobel PIC prezident, Fars, Britanici İsrailin keçmiş başnaziri Yitzhak Rabin də suiqəst qurbanı olan liderlər sırasındadır. İsrail ilə Fələstin arasında sülh yaratmaq cəhdləri demək olar ki, onun sonunu hazırlayıb. Rabin 13 sentyabr 1993-cü ildə Fələstin Azadlıq Təşkilatı ilə İsrail arasında iki dövlətlə hər təşəbbüsü üçün imzalanmış Oslo sazişinin iştirakçısı olub, yəni müqaviləyə imza atıb. Leyboristlər partiyasının keçmiş lideri olan Rabin 1995-ci il noyabrın 4-də Tel-Əviv'də keçirilən mitingdən sonra İsrailli ifrat saxçı İqal Əmir tərəfindən güllələnib. Rabinin öldürülməsindən sonra Fələstin-İsrail məsələsinin iki dövlət əsasında həlli perspektivi daha da çəkilmişdir. Ondan sonra ölkə sarsıldı. Rəfiq Əl-Hərinin terroru üzrə məhkəmənin qərarı Hizbullah müxalifətinin məğlubiyyəti deməkdir. Sahar Azəri Libanı yenidən quran siyasətçi kimi tanınan keçmiş başnazir Rafiq Əl-Həriri o 1992-ci ildə hakimiyyətə gəlir. Müharibənin izlərini silmək üçün yenidən qurma işlərinə rəhbərlik edən Həriri 2005-ci il fevralın 14-də paytaxt Beyrutda avtomobilin parkladılması ilə suiqəst qurbanı olub. Livan Həririnin qətlindən sonra ciddi qütbləşib və siyasi qeyri-müəyyənliklər ölkəyə dərindən təsir edib. Silahlı basqı. Haiti Prezident Jovenel Moise assassinatı, interim Nefs Al Jazeera suiqəst qurbanı olan liderlərdən biri də Haiti Prezidenti Jovenel Moise-dir. 53 yaşlı Prezident 7 iyul 2021-ci ildə silahlı şəxslərin evinə hücumu zamanı həlak olub. Onun həyat yoldaşı Martine Moise yaralanıb. Suiqəstlə bağlı ən azı 40 nəfər saxlanılıb. Hələ də sirr olaraq qalan hadisədə tutulan şəxslərin heç birinə rəsmi ittiham irəli sürülməyib.